Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. May ayının 14-ü 2024-cü il tarixində olan ilk xəbər buraxılışımızı təqdim edirik. Xəbər təqdimatçınız mən İntiqam Valihoğlu. Sumqayıtda ana və 2 az yaşlı övladı 11 gündür ki, itkin düşüblər. Hadisə 4-cü mikrorayonda 24 saylı binada qeydə alınıb. Onlar sonuncu dəfə mayın 2-sində şəhərin təhlükəsizlik kameralarına düşüblər. Sumqayıt şəhəri Hacı Zeynalabdin qəsəbəsində fərdi yaşayış evində yaşayan Sənəm Həsənova polis bölməsinə müraciət edərək bildirib ki, mayın 2-sində 33 yaşlı gəlini Şəbnəm Aliyeva, az yaşlı 2 övladı, 12 yaşlı Ayanı və 11 yaşlı Ayxanı yaşadıqları evdən götürərək gedib və bir daha geri qayıtmayıb. Gəlinin özünün problemi yox idi. Deyilənə görə oğlu xəstədir. Bəlkə də ona görə dərddən başını götürüb qaçıb. Yoldaşı Rusiyaya işləməyə gedib. Çox yaxşı ailədir. Bir il olar ki, buraya köçüblər. Bu müddət ərzində onların səsini eşitməmişik, qonşusu bu barədə Baku TV-yə açıqlamasında bildirib. Hacıqabulda isə qadın özünü üzüm çardağından asıb. Lentazın məlumatına görə 26 yaşlı qadın intihara cəhd edib. Qubalı Baloğlan kənd sakini Cəmilə Fikrət qızı Talıbova üzüm çardağından asılı vəziyyətdə aşkar edilib. Yaxınları son anda onu xilas edə biliblər. Gənc qadın xəstəxanaya yerləşdirilib. Vəziyyətinin ağır olduğu bildirilir. Biləcərdə isə anası ilə dostunun sevgi münasibətlərinin olmasından şübhələnən gənc görün nələr eləyib, iki nəfəri qətlə yetirməkdə təqsirləndirilən Arif Bəhərçiyevin cinayətçinin ilk məhkəmə baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədovun sədrliyi ilə baş tutan prosesdə prokuror Eldar Həmzə ittiham aktını elan edib. İstintaqla müəyyən edilib ki, təqsirləndirilən şəxs, yəni Arif Bəhərçiyev bıçaqla iki şəxsi qəsdən həyatdan məhrum edilib. Belə ki, 2023-cü ilin dekabrın 31-də saat 23 radələrində Bakının Biləcəri qəsəbəsində anası Gülnarə Bəhərçiyevanın icarəyə götürdüyü və birlikdə işlətdikləri kafedə yeni il bayramını qeyd edərkən orada olan şəxslərlə spirtli içki qəbul edib. Arif anası Gülnurə ilə ailəvi dostlarından Namiq Orucov arasında sevgi münasibətlərinin olmağından şübhələnib. Həmin gün atası İlfan Bəhərçiyev müştərilərə yemək hazırlaması üçün Gülnurə Bəhərçiyevanı kafenin mətbəxinə çağırıb. Ancaq anası bu çağırışa məhəl qoymayaraq kebab pişirmək bəhanəsi ilə Namiq Orucovun yanında dayanıb. Bunu görən Arif anasının saçından dartıb itələdikdə Namiq Orucov ondan davranışlarına son qoymağı tələb eləyib və Arif Bəhərçiyev isə Namiq Orucovun bu hərəkətindən daha da hiddətlənib. O, bıçaqla Namiqin qarın nahiyəsinə zərbə vuraraq onu öldürüb. Arif daha sonra onları ayırmağa çalışan Ramil Səfərovun da döş qəfəsinə bıçaqla zərbə endirib. Ramil Səfərov da hadisə yerində keçinib. Məhkəmədə ifadə verən Arif Bəhərçiyev qətlə yetirilən Namiq Orucovun onu həmişə əsəbləşdirdiyini, hər yerdə kafeni özünün obyekti kimi təqdim eləyərək dəfələrlə borca pul götürdüyünü bildirib. Borc sahibləri isə pulu almaq üçün kafeyə gəliblər. Hadisə baş verən gün anası ilə olan mübahisəyə Namiqin müdaxilə etməsi isə onu daha da özündən çıxarıb və o qeyd edib ki, Namiqə zərbə endirdikdən sonra Ramil Səfərovun arxadan onu tutması növbəti bıçaq zərbəsini ona endirməsi ilə nəticələnib və sözgedən şəxsə qarşı cinayət məcəlləsinin bir neçə maddəsi ilə ittiham irəli sürülüb. Qurban Qurbanov isə Azərbaycan futbolunun gələcəyindən danışıb və AFFA-nın icraiyyə komitəsinin iclasından sonra jurnalistlərə açıqlamasında qeyd edib ki, düşündüyümüz məsələlərin hamısını birdən icra etmək mümkün deyil. İcraiyyə komitəsinin üzvü tədbirdə müzakirə olunan məsələlər barədə danışıb, qeyd edib ki, futbolumuzun gələcək planları ilə bağlı uzun söhbətlərimiz oldu, daha çox nələrə diqqət ayrılmalıdır, bu barədə müzakirələr elədik. Və çempionatda komanda sayının artırılmağına gəlincə Qurban Qurbanov bildirib ki, hələ ki həmin komandaların infrastrukturu buna icazə vermir. Dəyərli izləyicilər, hələlik bugünlük, yəni mayın 14-ün olan ilk xəbər buraxılışımız bu qədər. Növbəti buraxılışlarımızı izləmək üçün YouTube-da kanalımıza abunə olun və videomuzu da zəhmət deyilsə bəyənin.